Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhəri Avropark yaşayış kompleksində satışa çıxmış yeni bir mənzil təqdim edirik. 12 mərtəbəli binanın ikinci mərtəbəsində. Hal-hazırda evin içindəyik. Giriş qapısını görürsünüz. Ümumi sahəsi 45 kvadratdır. Mənzil əşyalı satılır. Evdə gördüyünüz bütün əşyalar qiymətə daxil qalır. Bir otaq, mətbəx, sanitar qovşağı. Gördüyünüz bu otaqdır. Əşyalar çox olduğu üçün çəkiliş etmək rahat olmur. Belə bir dəhlizimiz var. Burada bizim sanitar qovşağımız. Belə bir sanitar qovşağıdır. Burada belə bir şkaf düzəlib. Keçək mətbəxi sizə təqdim edeyim. Burada bizim mətbəx yerləşir. Geniş mətbəxdir, qarşısı balkondur. Kombisi hazır işləyə vəziyyətdə balkonda quraşdırılıb. Ümumi sahə 45 kvadrat, tam əşyalı qiymət 58 min manatdır. Sənəd şirkət daxili müqavilədir, müqavilə xərcləri qiymətə daxildir. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.